Salam edirəm başqanım, dəyərli izləyiciləri. Mən sizə bugün möhtəşəm bir villanın istirahət otağından, istirahət yerindən salamlayıram. Bu bizim villamızın demək olar ki, ən gözəl köşələrindən biridir. Ən gözəl deyimdə, mən sizə deyim, mən çox xoşdalarım, sevdiyim bir köşədir. Yəni burada bilyard stolu, tenis stolu, kamin kılı görürsünüz, ən gözəl daşlarla. Ən bahalı daşlarla yapılmış kamerimiz var. Hətta görürsünüz, divanlar, kreslolar hamısı salafanlanıb heç işləmir. Demiyorlar ki, işləmir, qalıb burada. Çox gözəl bir yerdir. Filtrlə hovuzu var. Ondan əlavə var. Burada demiyorlar ki, bütün hər şey çox su daşlarından tutmuş cihazlarına kimi, aparatlarına kimi, hər bir şey çox gözəldir. Bu görürsünüz, filtrli hovuzudur. Çox möhtəşəm bir filtrli hovuzu var, bağlı bir yerdə. Bax, çox gözəl, bağlı yığılmış kamendi, daşlarını görürsünüz. Daşları görürsünüz, necə bağlı kamendi, daşdan yığılır, mərmər daşlardan yığılır. Biz sizə hal-hazırda keçək saunaya, parmaya. Parmayla tanış edək. Burada gözəl bir parmay var. Ondan əlavə olaraq, Duş var, hamısı xarici ölkələrin sifonları, sonra necə deyim, bütün hamısı duşa qoyulur, hamısı xaricdən gəlmiş materiallarla təmin olunur. Evimizin bura saunadır, parnoy. Çox gözəl qalır, daşı, qazı, hər bir şey, burada işləməyən bir şey yoxdur bu evdə. Bu evin təqdimatını mən birinci istirahat otağına niyə başladım? Çünki bura mənim çox xoşuma gəldi. Həyəti də çox böyüdür. Evimiz 780 kvadratdan ibarətdir. Hələ köməkçi tikirləri demirəm. Bu məsələsən, bu tikilik o 780 kvadrata aid deyil. Bu tikilik o 780 aid deyil. Hal-hazırda biz baxın, yenə bir sanitar qovşağındayıq. Hamısı görürsünüz, hamısı xaricdən alınmış. Sifon, ünvanliklərdir, sonra güzgülərdir. Baxın, bu çox gözəl xarici materiallardan düzəlir. Bu hamam, görürsünüz burada. Bunlar hansı ki, otellərdə zaten kimsə gedibsə görür. Biz bundan əlavə olaraq, biz çıxacaq yəqin ki, evin içərisində sizi tanış edək. Evin içərisində tanış edəndən sonra Həyətlə, bağla, bağçanla sizə tanış edəcəm. Ola bilər, mən çox danışmağa üstünlük verməyim. Siz, yəni, baxasınız evə, evin bütün mərtəbələrinə, bütün otaqlara. Amma onu deyim ki, çox bağlı mebellər və materiallardan istifadə olunur. Hörmətli izləyicilərimiz, biz hal-hazırda istirahat otağından keçirik. Evin birinci mərtəbəsindəyim, belə deyim. Burada sanitar qovşağıdır. Sanitar qovşağı yerləşir. Birinci mərtəbədə hal-hazırda biz birinci mərtəbədə çox böyük bir, geniş, böyük, gözəl, işıqlı bir qonaq otaqdayıq. Görürsünüz burada biləkənlər necə əl işləməliyindən, taxtalarla, hamısı taxtanın əl işləmidir. Evdə bütün şeylər əl işləmidir. Çox gözəl, çox möhtəşəm bir bağdır. Çox, çox. Bu villa demək olar ki, heç bir yerdə yoxdur. Yəni, satışı bizdədir, hal-hazırda bunu satışa çıxardırıq. Görürsünüz, bax, bu kamen necə yığılır, mərmərdən, necə xarici, baxın, belə bir mərmər. Hətta saat bu mərmərin üstündə verilib, saatin ağırlığı özü hələ çox ağırdır, çox geniş, ağır bir şeydir, mərmərdən yığılır. Mebellər, zatlar görürsünüz, hamısı xaricdən gəlmə mebellərdir, onu deyim. Hörmətli izləyicilərim, siz evlə tanış olun. Ev haqqında, evin yerləşməyi haqqında, evin qiyməti haqqında, videomuzun axırında, həyətdə, baxçada sizi tanış edəcəm. Bütün nə var, nə yox, bütün məlumatları sizə videomuzun axırında təqdim edəcəm. Hal-hazırda evimizlə tanış olaq, inşallah. Sonra videonun axırında yenə deyirəm, ya Allah, tanış olaq. Thank you.
Hörmətli izləyicilərimiz, biz hal-hazırda evin bitdiyini olar ki, bütün birinci mərtəbəsindən başlayıb sizə evin içərisi ilə ikinci mərtəbəyə qədər tanış elədik. Bir də onu deyim ki, evin ikinci mərtəbəsindən yuxarıda bir mansardı var, o da yaxşıdır ki, yaxşı, gözəl otaqdır. Ondan sonra da sadəcə olaraq əşyalar var, oranı biz çəkmədik sizə. Evimiz yerləşmə yeri Binəqədir rayonu Sultanbəy qəsəbəsində ən gözəl məhəllələrin birində. Deyim sizə, Sultanbəy dairəsindən Hökməliyə gedən yolun solunda, orada gözəl bir villalar məhəlləsində yerləşir. Evimiz 18 sotdur, 2 mərtəbə, 3-cü mərtəbə mansarddır, mansarddan ibarətdir. 780 kvadrat evin, tək evin kvadratıdır, onu deyim. Həyətdə qaraj var, litli mətbəxi, mangalisi, kababxanası, yəni belə deyim, həyətdə hər şey var, görəsiniz. Bundan sonra mən sizi həyətlə tanış edəcəm. Siz bizim videomuzu axıra kimi izləyin. Siz bundan sonra evin həyəti ilə də tanış olasınız. Evimiz çox gözəl tikintiyə malikdir. Çox möhkəm. Xaricdən gəlmə materiallardan istifadə olunub evimizin tikintisində. Evin içərisində mebellər, aksesuarlar, sanuzelin aksesuarları, yataq otağında olan qapılar, hamısı xaricdən gəlmə materiallardan istifadə olunub, mərmərlərdir, qapılardır, parketdir. Demək olar ki, neçə ilin tikintisi olmamına baxmayaraq, bir dənə də olsun parket atmayıb. Bütün hər şey var evdə. Evimiz, belə deyim də, Sultanbəy qəsəbəsində yerləşir, amma elə deməyim ki, yəni pisdir. Çox gözəl bir, geniş bir ailənin yaşamağı üçün gözəl bir məhəllədə yerləşir. Evimizin bugünkü gündə 18 sot və evin də kupçası var, kupçadan ibarətdir, sənədləri kupçadır. Evə demək olar ki, təmir, heç nə lazım deyil. Bundan sonra evi ancaq təmizdir. Həyətə bacıya əl gəzir, pencəyi götür, yorğan döşəyi götür, gəl yaşa, belə deyim. Həyətdə qaraj, su, iki tərəfdən su gəlir, hər bir şey evdə var. Onu deyim, çox gözəl bir möhtəşəm evdir. Evin qiyməti bugünkü gündə 1 milyon 150 min manatla bazara çıxarılıb, ev yiyəsi ilə danışılıb, evi bəyəndikdən sonra böyük bir endirmə, yəni ki, malik ola biləcək, onu da deyim. Mən ancaq onu deyə bilərəm ki, evə gəlib baxmaq lazımdır. Ev çox gözəl, göz oxşuyur, çox möhtəşəmdir. Sağ olun, bizi izlədiyiniz üçün çox sağ olun, minnətdaram. Bizi izləməyi, like eləməyi, paylaşmağı unutmayın. Biz bundan sonra hər bir, harda ən yaxşı villalar, ucuz villalarda, kiraya villalarda çəkib sizə təqdim edəcək. Buyurun indi, çox sağ olun, təşəkkür edirəm. Evin həyəti ilə, baxca, bağla tanış olun. Xahiş edirəm, videonun axırına kimi izləyin. Çox gözəldir, minnətdarım, təşəkkür edirəm.